nəyiniz eləmir var kartı ilə? Azərbaycanda, çünki uşaq vaxtından Azərbaycanda büyümüşəm, valideynlərim, atam orada işləyirdi. Orada qalmaq məcburiyyətində olduq və təhsilimi Bakıda davam etdirdim. Bakıda bitirdikdən sonra müəyyən səbəblərə görə burada qalmalı olduq, virus səbəbi ilə bura qayıtmalı olduq və mən Gürcüstan vətəndaşı idim orada. Təhsilimi, universitet təhsilimi burada davam etdirdim. İndi isə Gürcü Tiflis Üniversitesi'nde okuyorum. Gürcü dili benim için ve daha hem yerlilerim için oldukça vacibdir. Çünkü ben burada təhsilimi devam etdirirəm. Ben burada təhsil, benim proyektim, yani benim işim de burada olacak, təhsilim de burada olacak. Ona göre ben oldukça Gürcü dili benim için vacibdir. Gürcü dilini oldukça yaxşı öğrenmeliyim. Ve düşünürüm ki Gürcü dilini öğrenmek benim iş yerimdə, mənim böyük rol oynayacaq mənim həyatımda. Ona görə də düşünürəm ki, mən bu dili olduqca yaxşı öyrənməliyəm. Yəni, bunun üçün böyük imkanlara sahib olmalıyam. Bu kurs mənim həm danışığımda böyük bir kömək edir. Və filmlərə baxıram, filmləri müəllimlərimlə, Tozu Hüseyin və Maria müəllimlə birlikdə izah edirik. Onlar mənə danışıq öyrədirlər. Müəyyən qrammatik səhvlər olur cümlələrdə, onları düzəltməyimə böyük kömək edirlər. Bugün onların sayəsində mən universitetdə etdiyim bəzi cümlə, bəzi qrammatik səhvləri artıq o qrup sayəsində mən bu dəqiqə onları artıq düz formada yaza bilirəm. Müəllimin də temalarımı bəyənir. Bu isə həmin kəndimizdə keçirilən kurs sayəsində. Düşünürəm ki, onlar böyük bir əmək sərf etmədilər Gürcü dili öyrənmək üçün. Və onlar bilməlidirlər ki, universitetdə, yəni gələcəkdə böyük bir yerə sahib olmaq üçün bu dili Gürcüstanda və yaxud bilirik ki, Gürcüstanın dövləti 32 ölkədə keçir. Bu dili bilməklə biz müəyyən bir yerə, müəyyən bir uğura çata bilərik. Bu uğur üçün də ən böyük rolu Gürcü dili oynayır. Mən düşünürəm ki, onlar daha da diqqətli öyrənməlidirlər bu dili, daha da vacib bilməlidirlər özlərini.